سلام ویرم سیزه بو برنامه بخوند را و منم سسم اشیدن را برنامه همبسیگی انسانی خوش یالمشیز. Bugünkü bərnəmamızda baxacaq neçə dənə xəbər zindandan, dəstgirliklərdən, ondan sonra bir iki dənə xəbərə etirazatı kargərlər və müəllimlər ki, günənləri və günləri vardı və bərnəmamızın üçüncü qismətdə dərbağa bir cür məsələ, mesaf, mozu, əslisi, sirk intiqabatı. Hükuməti yətmən siz də bilirsiniz ki, biləxərə vəziyyət nə çıxırdı. Amma bərnəmanın əvvəl qismətdə necəcə verin girək, bir dənə xəbərə baxaq, çağır fəal kargəri, ələn əkslərini görürsünüz, bu fəalın kargəri biləxərə illərdə dəstgir, zindan, təbid, məcmui vəziyyətləri ki, Cümhuriyyət İslamı bilələrinə təhmil eləmişdir. Ənişə Əsədullahi, Keyvan Muhtədi, Rıza Şahabi və Həsən Səidi. Bunlar 4 nəfərdirlər ki, bunlar miyancın 6 ta 8 il və Rıza Şahabi təqribən geçir 10 illik ki, biləxərə bu şirket eləmişdir ki, etirazlarda, etisablarda, az zona müəllimi, etirazat müəllimi ve karıcılarda onlara dəstgir eləmişdirlər, zindana məhkum olmuşdur. Təzətərin xəbəri budur ki, bir tərtib qeyimlə, Rıza Şahabı xoq biləxərə ələn zindanda da bəzəri cismisi yoxçudur. O üç nəfərin də ki, bir hesab olan da bəzi cismiləri yoxçudur. Muntabuların vəkilləri etiraz eləmişdir, ondan əlavə نهادها و سازمان های کارگری جهان از جمله اتحادیه های کارگری انگلستان، فرانسه، آلمان گیتن ایلده اعتراض لهمش در ابو عوضلر که زندان دار بارا وضعیتنه و ایچردن ده بیسیر حمایت دولمش در دونن نرالارم وکیل geldi, elan elədi ki, bunların hökm zindanları ki, hamısı bir hesab 6 ildən çox qalmışdı, quya kəm azalıbdır, yəni olubdur 3 ay, yəni bunlar məcburdurlar, yenə də 3 il zindanda qalırlar. İkinci xəbərimiz Məşəddən də xanavadiyi Sipehri, xanavadiyi Sipehrini tanırsınız, xanavadəsi, nənəsi, oğlu və iki uşaqları onlardandırlar ki, 2 il bundan qabaq namə yazdılar, dedi ki, Xamenei gərək istifərə başladılar, etiraz avrına, bunları tutdular, dəhkir ilərlər zindana saldılar, məhrum elədilər, təbid elədilər bəzilər, təzərətdə dünənlərdə şubəyə bir dadqah rejim Məşəddə bunları bir dəhvədənə bir hesab çıxarırdı və bilərlərin zindana məhkum edibdir. Kullən dərməzimi hökmdə bu gəlibdir ki, bəradəran Fatımiyyə Sibeyli, onun qardaşları Hüseyin və Məhməd Hüseyin Sibeyli kullən məzmən 18 il yarım zindana məhkum olub və ehtimalı budur ki, bunların bir hesab az zümrə Fatıma təbbid olur. Bir dənə də ayrı xəbərimiz vardı, xanavadi Həsənludan, Fərzanı və həmin Qara Həsənlu əksi görürsünüz, tanırsınız xanavadiyə ki, döyüdürdülər. O zaman ki, etirazat inqilabı zənzinlici azadında bunlar əraşdaydılar, timiri ki, yararlara kömək edirdilər bir hesab və ondan əlavə şahid cinayət vəhşigəri pasarlar və nevi intizamiyyələr ki, onları ki, yaralanmışdılar, onları vurdular ambulansların içində. O doğrudan Cumhuriyyət İslamı bunu hesab təşkil elədi. Həmin əvvəldə hökmü ifsadı fil ərz edilə bilərsiniz. Ondan sonra bilərxərə etirazlar bağış oldu ki, bu hökmü daliyə bunalı və ələn təzəlikdə bir ələn apabilə zindanlar və bir dəfə də hökmü sadır edilir ki, bir hesab gərək zindanda qalırlar. Ona görə Fərzanə Qara Həsənlu حساب اعتصاب قضایی علور به خاطر وضعیت شرایط بازداشتی و وضعیت ضد انسان رده که زندان را دا کلن وارده بولار اخبار اخبار داره که زندان را موردن در حساب لازم دیش رده اما برنامه همزین اکیمزی قسمتن در بخش اعتراضات معلمان و کارگران اول در اجازه بریم میدن فیلم ها بخواه دونه نری یک شنبه جونه 20 خرداد معلم فراخوان تجمعات سراسری بیرون بشه از جمله تهران ده بیان فیلم به مورد تبخاخ قایدخ برنامه مزه ادامه برم بله بو فیلمی که جرده فیلمی ده که بیوی نره چقی بشه دونه نره یکشن باید معلمان و پرنجان و بازجسته فراخوان را تجمع برمیشیلر که تهران دا حتما رسیز فیلمی رو جرمیشه جمهوری اسلام حمله لده اردا به حساب بو تجمعات چون نلن نزنن به دلیل بوی که حساب تجمعات اوزی که گزارش داده 2000 نفردن چو و جمهوری اسلام کلن قخمش نیری انتظام یارم ساعتان سر حمله لده بیلر و چه نفر تدلال که ورده شویل فیلمیده تا شعای بریلر که به حساب جمهوری اسلامی و نیوی انتظام مجبور اولار به او عزیزلر که دستیل بلرن آزاد ایلر.
در هر حال معلمان از جمله معلمان و بازنشسته بالاخره میگن بهترین نیروی اجتماعی را که او ایلند چند اعتراضلار داور دارند. بیونداره در خب دوشنبه سنتا اعتراضات مخابرات در نمیدن عکس جورسیز مخابرات تبریز هر دوشنبه تمام مملکت کارکنان و کارگران مخابرات و روستایی و شهره هر دوشنبه در اعتراضات الولا و عکسش جورسیز تبریزند و بسی شهر رده یا سوستا تهران دا فارستا کهگلوی بوید احمد و شهر کرده دا و یه چند چون گزارشتلر بین در منتشر رو بده مخشلیان در اعتراض الولا بلان اصلا خواستلار همسانسازی افزایش دستمزد بیمه تکمیلی و مزمای مزایایی که استیلا اینگسن کارفرمای کارفرما چه شرکت مخابرات ایران و از جمله شرکت ایران سل چه مخابرات برون بین شهرنده به حساب الانداده بلارن خواستلارن جواب بدید. اما بیدند آیره خبرمز بعد شرکت کربنات سیدیوم و فیروزآباد الان اکسلرین جوریز ایچی ایش جنده بلار اعتراض اعتصاب الگروپ لار بلارن اصل خواسته لاره بوده چی کارفرمای شرکت ادعا ایل شرکتن درآمدی یخته و واقعی دایل شرکتن درآمده بعد شرکت بلار نپارن آیری یلنسته و بلارن حقوق لارن میمیره از زمنو کارجرلره چه قرارداد موقت و پروژه ای دارن و از madenlerde işdirlər bunların hüquqları veriblər. Ona görə ki cümlədən qabaq etsaba alıblar və xassları bunu ki hüquqları gərək verə bimi təkmili verə və iyabızı ha və təbəqə bəndi məşağıl üçün bir qismət mənə üçün məvad işimi aynən işlərdi xan istəhləri bunu ki bunvanın məşağılı səxt o ziyan avar gərək کارفرما بلاره به حساب قبول الیم. خب خبر لدن سر اجازه برنجه در برنامه همزون اتونیزی کسلا یا آخر قسمت نه مسجی انتخابات حکومت حتما سیزده برسید جمهوری اسلامی نیدیره وضعیت نزده مردم ندیل لب لخواه بیدن الان مهمترین مسئله در ادادا بوی که برسا انتخابات ها رای جره زدت نزر الله زدت بو فعلا آزاد منطقه که ذهنیت جامعه علی جوستد جامعه در مردم نده بیدن فیلم انتخاب لمشق بلنزه مادر پژمان قلی‌پورین نسندن اجازه بریم بو فیلم رو به خاک قیدق برنامه همزه ادامه برخم. من محبوبه رمضانی مادر جاوید نام پژمان قلی‌پور هستم. به خاطر جوان 18 سالم، به خاطر قلب سوراخش، به خاطر اینکه با بیرحمی تمام با 5 تا گلوله به سر من به شهادت رسوندن، به خاطر حال خرابم، به خاطر دلتنگیام، به خاطر تخت خالی فرزندم، به خاطر موهای سفید مادرها، مادرهایی که تو 42 سال تنها چیزی که دارن از بچه هاشون قاب عکسن، به خاطر موهای سفیدشون، به خاطر کمر شکسته و خمیده پدرها، به خاطر حال خراب و افسردگی خواهر برادرهای آبا، نمی بخشم نه فراموش میکنم. رأی من سرنگونیه، رأی بیرد. بله بو فیلم بونو جرسدره که خانواده های دادخواه و او عزیزلره که جانلارن علم بریب لگه سن اللهن چنده بیش انقلاب زن زندگی آزادم و آزاددم انقلاب زن زندگی آزاده وضعیت نزاده منتادرین که خوب انتقابات الان که من دانش دادم سیز بی سیر اکسلر جرزه است عکس او 4 نفر به 6 نفر جنایتکار رو گرفتید چه فیلتر شروع این جهاتان رد دلیل توصیه خامنه ای حساب تایید صلاحیت رو و قرار دستیر چه انتخابات حکومت یولا سالان خب بو انتخاب مردمون قاب مردم دیدنم که انقلاب زن زندگی آزاده در ایل بیر ایل یارمون نگو بخت دیدره چه بیر جمهوری اسلامی استان بدن دایاندلار اعتراض الادلال یوزدر اولو بلدیلر منلر نفر دستیر اولدلار ولی کماکان بخش بی بیر بخش اون مردم و جامعه در جمهوری اسلامی استانبول جمهوری اسلامی در وضعیت بلیسیز اعتراضات انقلاب زن زندگی آزاد اختلافات که حکومت وارد وضعیت منطقه که باید و تزلیلات داوالاری که ایشلرین در وقت و زمانان که آیت الله قاتلین حساب هلیکوپتر سرنگونون در سردرگم و مزمی بود وضعیت در چی وارد بیادنسون نه جرسده که ایرانون وضعیت و جمهوری اسلامون وضعیت آیره بی مرحله جرده بو مرحله لرن بیدنه بوی که مردم انتخاباتون که باندن موردن نفشیره ایلا نه تاکتیک انتخابات نداره بیدنه مثلا مسلم ده که جمهوری اسلام بیلیره مردم انتخابات ده اکثریت مردم بو انتخابات ده شرکت الانه اونا جرا مهندسی بو انتخابات او که هانس کاندید چی می تایید ایلیلر نظر جلال انتخاب بهتر موزل حکومت حتما سیز در باش دابدون حکومت کلا گندلاره لاری جانیدان توت احمدی نژاددان توت تا او بیسا او بیسا کلا گندلار
ki, illər dəstgahı cinayətlərdə bunların səlahiyyətlərini rədd elədilər. Dövlətlərin ki, rəisi Ayətullah Qatil dövlət xidmətgüzardır. Əksər kandidatları ki, bəyanıf eləmişdilər, rədd elədilər. Xameneyi bir dənə nüru qoyur ki, mühəndisi intiqabatı və kandidatları nədir qəbir. Bu mənə bir dəyir ki, Xameneyi bunlarla müxalif edir. Əslən bizə mənə bir dəyir bir dəlil əsli ki, ələn bu təsmi ki, Xameneyi edir, bu ki, etiraz ki, mərdum vardır camədə, mərdum Cumhuriyyə İslamını istəmirlər. Xameneyi istir, bu faktoru mərdim istəmirlərə zərb edər intiqabat və təslimcilərə görə bəlkə bu oğlu və hesab morğu tufanı Cumhuriyyə İslami səhnəyə görə. Bu morğu tufan kimdir? Kim eləyə biləcək və hesab sirk intiqabatı hükumətini bazar gərmə açıb bu oğlu farsı mərdimi səhirlə gətirə intiqabata. Bu əsasi tərin faktordur ki, Xameneyi burada ki, məhbud pizişkiyanın istilas səlahiyyətini təyid elədirlər və biləsin icazə verilək ki, intiqabata bu mühüm tərəm məsələdir. Xob, ruhani, xatəmi, məzmi olad, havalar hamısı imtihan verirlər. Dər eyni ki, imtihan verirlər, dər eyni kəllə qındahayı nizandırlar ki, hamısının Xameneyi ilə zaviyyəsi vardırlar. İmtihan pəs verirlər, neq vururlar, etiraz edirlər, bir əməldirlər, bir iş görə bilmirlər. Ona görə Xameneyi bu iki dənə faktoru nəzərindən tanısa, öz nəzərindən gəlir bunu ki, tərtib budur ki, bu 6 nəfərə kezə deyirlər, xox, Qalibov, Cəlili, Mustafa Pur, Məhəmmədi, Əmir Hüseyin, Qazizadə, Səhid Cəlili, bunlardan xiyalı rahatdır və əz zülüm olsun Məsud və Pizişkiyanın xatırı rahatdır. Bəli, bu xatırı buyur ki, ehtimal buyur ki, ərziyabları budur. Məsud və Pizişkiyan iddia edirlər ki, hükuməti dəyirlər. Sonradan deyəcəm ki, nə qədər hükuməti edər, mənə qədər hükuməti edər. Bəli, biləxərə, bu təliq ilə eləyə bilər bu ənasırın səlahiyyətlərini təyid eləyə öz nəxşəsin ki, nəhayətən bu məsələ gedir. Nəhayətən bu. Əgər eləyə bilərlər, bunlara qanə eləyərlər ki, o bəxşi müxalifan hökumət, bir bəxşi döyüxudat narazılar, bunun vəsiləsi ilə çəkələr, gətirlərlər meydana, ikinci tərəfdən də eləyə bilərlər özlərinə məşrutdur və bunların tərəqi ilə eləyə bilərlər mərdumi çəkələr və hesab məsəl ki, intiqabat hökumət. Bu ki, bu siyasət, bu taktik nə qədər əməl olacaqdır, feylən açıqdır. Bunda burada neçə dənə məsələ mühümdir? Bir, ələn Məsud Pizişkiyanın mordunda biz danışırız. Çünki zahirən tamam ləşkəri şikast xurdu, doyu xurdadı, islah tələbanı hükuməti, milli gəlavavı, milli məsəblər, hamısı bilir ki, bəli naci az rah resid. Məsud Pizişkiyan baxacaq ki, kimdir? Məsud Pizişkiyan mütəvəllid mühabbatdır. O adamlar ki, bu bərnəməyə baxırlar, bilirlər. Onlar ki, Urmiyədə zindəcanlıq eləyə bilirlər, Məsud Pizişkiyan içində. Onlar ki, Urmiyədə, Urmiyədə hesabı 56, 57 və 58 ilə bilirlər ki, o zaman ki, 57-dən sonra həlqəyi Urmiyə şəkdabdə Əhmədi Necad Məşahib bandı teröristlər Cumhuriyyə İslami Məsud Pizişkiyan bir yəni adamlardan ki, bu həlqənin doğru barəsində idi. Sonradan getdi Təbrizə. Təbrizdə o zaman ki, danışqanlar şülü oldular. Az cümlə və hesab danışqah های sənəti var ki, məhəllə kanun های çəpdə orada və hesab əncümən İslami üzətdir ki, sonradan oldu komiteyi inqilab Təbriz ki, cüzlər danışçını dəstgər eləməkdə, təqib eləməkdə əli var idi. Sonradan tıpkı məməl, hər kəs istəyə və hesab tərəqqi tapar Cumhuriyyə İslamına gərək paslar olasan, gərək cinayət eləsən və bu üçün məntəqəyə Kürdistanda, Kürdistanda da iddia eləyir ki, qüya dərcəhar sazəndəcilə Kürdistanda işləri vəli bilirik. O adamlar ki, o dəhərdə 57, 58 və 59-da Kürdistanda vardır cinayətkardan adamlardır ki, bəsə. Və hal Məsud Pizişkiyan bu cürlə bu mədarici tərəqdini zədər əli yuxarıya getdi. Bilə fasilə getdi bandı Rəfsancanının doğru bərinə. Bir dövrədə Rəfsancanının sonra bandı Xatəminin doğru bərinə, Xatəminin doğru bərinə oldu bəsə vəziri Behdaşlı Dərman və sonradan da oldu nəmənə gəldi. Nümayəndi məclis ilə bu kulla şəcərənaməsidir ki, siz də bilirsiniz. Bunda, ələn o siyasəti ki, bunun dalında vardı, o da ki, hükumətin təhlilgərləri deyirlər və müşəxəs hədəflər vardı bundan. Bir, dedim ki, bunun təhlilgərlə eləyə bilərlər, bir mərdimi gətirələr, bir ilə ki, mərdim gəlməyəcəkdir, iki, öz səhvlərini mütəhəd edirlər və üç, və bu bir dənə faktordur, bu bir dənə faktordur ki, nəfs bu üçü türküdür, türkü danışır, Azərbaycandan gəlir və faktoru Azərbaycan bilələrindən mühəmdir, çəkələr hükumətin dalına
bu vanafsada eyni salim 1388 kimin ona göre bunun üstünde hesap atıplar. Bu üçü bunun ne kadar şansı vardı, ne kadar ele bilecekti intikabatı hükümet üçü Hameneyi istedi. Bunlar hamısı açıktılar. Ulan ben hesap beter ki ayında ne görseniz ayında da bu manaya ki bu rekabetler nedir olacaktır rekabet hükümeti. Böyle temayül umumi Hameneyi alal umumudur ki fakat kandidalara var. Pur Muhammed'ini bilirsiniz ki عضو هیئت مرجعه امیر حسین قاضی زاده و زاکانی نتانه زاکانی نان امیر حسین قاضی را عدد دهنده بلا پوششی و نمایش دهنده جهتر بلا چی رقابتی که اوی اجاق اولان چین اجاق قالیبافته جنینی ده و پزشکیان ده پور محمد حتی از حکومتنده باندلان چین ده او اندازه نفوذ اعتباری یخته ولی تمام علارغم تمامی بلا حکومت سعیر جهر رقابت وارده آزاد ده مختلف گرایشات حکومت ایلی بلیل انتخابات تشکیل ایلیل بحث ایلیل نظر ویلیل انتخابات ویلیل اوجه شو بستر چوزلره وارده منطقه دیگه چه بو که هره یکی جخت آره مثلا bu üçü mərdəm intiqabata şirkət eləmirlər, mərdəm Cumhuriyyə İslamını və hesab istəmirlər, mərdəm istəyirlər bir fırsat təkibirlərini ələ gəssə, tamamı təlaş edilmirlər ki, bu intiqabatın məsələkənin başlarına cıra, bu hələ açıqdır və çox faktorlar vardır. Bunda bir məsələ mühüm burada vardır ki, o da o eləsin ki, mənatıqa Azərbaycana, indidən biz gələk müvazıq olaq, gələk müvazıq olaq bu mənəyə ki, bir bəxş Cumhuriyyə İslamı, bir bəxş nasionalizm, xarici hükumət, nasionalizm hükumətin yanındadır. Səy edirlər ki, bəsə bu manı amil vəhdət, bəsə pezişkiyan bu manı amil vəhdət İran, İraniyyət. Az zəmələ cərəyənatə pankitortiz ehtimalı çoxdur gedərlər, bunun dalıca ehtimallar, ehtimallardırlar. Ona görə mühəmdir ki, biz bu məsələdə bunu diqqətlə təqib edək. Gələk bunların hər hərəkətləri ki, görürlər qaba, bir vecə Təbrizdə, Urumiyyə, Məabadda. O məntəqədə ki, mərdəm bunu çox dərtanırlar, gələk həvasımızı cəm edək. Və mən dedim ki, bu mürddə bəhs soxdur, münta bu ki, intiqabat hələ yetəcəkdir. Nədir olacaqdır? Xamenei nəxşələri əməli olacaqdır. Kimi sandıqdan çıxacaqlar? Və bir dənə mühəm faktor. مهمترین فاکتور مردم نجر برخورد ایلی جغلن نجر داخل دیرن بلار اون مسائل دیرن که آچق دی فعلا و گلن دیرن منطقه برنامه همیز یواش یواش آخره جدیره بونو دا مردم بلیرن بونو دا حکومت بلیره که مردم جمهوری اسلامانه استعمله ولی علا رغم بو تلاش تقلاسین ایلیره بی دنه دا آیری جنگ مردم نان حکومت دن آرسنده بو بحانه مسیح انتخابات آچق دیجی هر نمنسه آچق دیر خب برده یواش یواش بیزیم برنامه‌مون وقت کوتاهه. من محمد شکوی همکارم صدف کروشنیا سیزن آمیزا یاخت اخشاملار آرزو ایلیرق سا قالون تا جلن برنامه ایجیم.